Gördüyümüz bütün əşyaları ilə birlikdə 48 kvadrat metrdən ibarət 2 otaq studiya mənzil təqdim edirəm sizlərə. Mənzilimiz yerləşir Xırdalan şəhərində, Kristal Abşeron 1 yaşayış kompleksi, Park Xırdalan layihəsində. Bütün əşyalar mənzildə qalır. Bina əla yerdə yerləşir, panoraması superdir. Sonda sizlərə panoramasını göstərəcəm. Təqdimata başladıq zal studiya hissəsindən. Bütün avadanlıqlar yenidir, az işlənmiş şəkildə. Hər biri də mənzildə qalır. Kupçalı mənzildir, kupça hazır əldədir, alqı-satqıya tam olaraq hazır şəkildə. Mənzilin əsas giriş qapısı burada yerləşir. Giriş qapıdan daxil olduq, qarderoblu mebel qoyulub bu hissədə. Geniş ölçüdə dəhlizimiz var, yəni rahatlıqla mebel yerləşir. Solda sanuzel qovşağımızdır. Geniş ölçüdə. Qeyd etdiyim kimi kupçalı mənzildir, kupça hazır əldədir. Tam əşyalı satılır. Xırdalan şəhərində Kristal Abşeron 1 yaşayış kompleksi Park Xırdalan layihəsində yerləşir mənzilimiz, dəyərli izləyicilər. Bina tam yaşayışlı binadır. Daha doğrusu 3 ədəd sürətli lifti var. Yeraltı avto dayanacağı var. Binanın həyəti geniş parkdır. Yəni çox şəraitli, əla bir binada yerləşir mənzilimiz. Xırdalan şəhərinin tam mərkəzindədir bu kompleks, bildiyimiz kimi. Şərait baxımından yüksək dərəcədədir, yəni bütün şəraiti var. İndi isə son olaraq sizə təqdim edəcəm yataq otağını. Oluruq yataq otağına. Baxın, bu ölçüdə yataq otağımız var. Rahatlıqla yataq mebeli yerləşdirilib. Şkafı bu şəkildə. Yataq otağından eyvana çıxışımız var. Eyvanda quraşdırılıb kombi, qapalı şəkildə eyvanı var, yəni heç bir soyuğu, yağışı filanı görmür. Kombi quraşdırılıb burada işlək vəziyyətdə, qaz sayğacı işlək vəziyyətdə hər biri. Çox səliqəli, əla bir mənzildir. Yəni günü bugün mənzili alıb dərhal 400-450 manata kirayə verə bilərsiniz. O dərəcədə gözəl bir mənzildir. Və birbaşa baxışı, baxın, parkadır. Kristal Abşeron daxilində yerləşən belə bir gözəl park. Qeyd etdiyim kimi binanın yeraltı avto dayanacağı var, geniş həyət hissəsi var, birbaşa parka çıxışı var, görürsünüz belə bir şəkildə. Ətraflı məlumat almaq üçün buyurub bizimlə əlaqə saxlaya bilərsiniz, satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz.